Amerika İcmalı proqramında xoş gördük. Vaşinqtonda Amerikanın səsinin televiziya studiyasında Dilşad Əliyarlıdır. Bugünkü proqramın əsas mövzuları ilə tanış olaq. Tanınmış veteran senator John McCain 81 yaşında vəfat edib. Jurnalist Seymur Həzinin həbsindən 4 il keçir. Yəni, məntiqlə, hökumətin belə bir marağı varsa, yaşıl keçid sistemi də tətbiq olunmalıdır ki, gömrük xidməti yüklərin keçirilməsində maneçilik yaratmasın. İqtisadçı Natiq Cəfərli ilə müsahibə. Key-West adalarına səyahət. Birləşmiş Ştatların müxtəlif siyasi dairələrini təmsil edən bir sıra hazırki və keçmiş rəsmi nümayəndə 81 yaşında dünyasını dəyişmiş veteran qanunverici senator John McCain'in xatirəsinin anılacağı mərasimə qatılacaq. Paytaxt Vaşinqtonun Milli Kafedralında keçiriləcək mərasimdə keçmiş prezidentlər Barack Obama və George Bush nitq söyləyəcəklər. Senator McCain bazar günü Maryland ştatının Annapolis şəhərində təhsil aldığı ABŞ Hərbi Dəniz Qüvvələrinin Akademiyasının qəbristanlığında dəfn ediləcək. Vietnam müharibəsi veteranı, 6 dönəm senator, 2 dəfə prezidentliyə namizəd olmuş John McCain həyatının mənasını hər zaman Amerikaya xidmətdə görüb. John Sidney McCain son aylarında belə Amerikadan əzmli bəhs edirdi. Biz xoşbəxtik. Biz azad ölkədə, hər şey mümkün olduğu bir yerdə yaşayırıq. O, həmçinin Trumpın prezidentlik dövrünün təhlükələrindən də açıq danışırdı. Həll yolu tapmaq əvəzinə, qapazaltı axtarmağa üstünlük verən insanların uydurduğu natamam, saxta millətçilik üçün beynəlxalq lider kimi öhdəliklərimizdən və dünyanın sonuncu ən gözəl ümidi kimi qalmaq borcumuzdan imtina etmək qeyri-vətənpərvər addımdır. John McCain ictimai xidmətin nümunəsi idi. O, medianın şişirdiyi saxta qəhrəman deyil, əsl Amerika qəhrəmanı idi. Amerika admiralının oğlu olan McCain, ABŞ dəniz donanmasının aviatoru olur və Vietnam müharibəsi zamanı bombalama missiyalarında iştirak edir. 1967-ci ildə onun təyyarəsi Şimali Vietnamlılar tərəfindən vurulur və McCain növbəti 5 ili müharibə əsiri olaraq işgəncələrə məruz qalır. McCain Vietnama 10 il sonra artıq Respublikacı senator kimi yenidən geri qayıdır. John McCain Vaşinqtonla Hanover arasında münasibətlərin bərpa olmasında böyük rol oynayıb. Həbsdə ikən mənə qarşı pis rəftar edən bəzi şəxslər var idi və ümid edirəm ki, bir daha onları görməyəcəm. Amma bu mənim Vietnamların gözəl insan və yaxşı dost olduqlarının dair fikrimi dəyişmir. Bizim onlara, onların isə bizə ehtiyacı var. 2001-ci ilin 11 sentyabrında baş verən hücumlardan sonra McCain terror şübhəlilərinə qarşı işgəncə taktikalarını qınasa da Əfqanistan və İraq müharibələrini dəstəkləyirdi. Kapitolda isə o, iti dili ilə tanınırdı. Rədd ol, alçaq! Amma o, həm də mərhəmətli bir insan idi. McCain iki dəfə müstəqil fikirli respublikaçı olaraq prezidentliyə namizədliyini irəli sürmüş, 2008-ci ildə respublikaçıların namizədi seçilmişdi. Seçki kampaniyalarının birində isə o, hətta demokrat rəqibi Barack Obamanı da müdafiə etmişdi. O, ərəbdir. Xeyr, xanım. O, ləyaqətli, ailəcanlı bir insan, vətəndaşdır. Sadəcə bizim onunla fikir ayrılıqlarımız var. McCain prezident seçkisində məğlub olduqdan sonra senata geri döndü və orada senatın Silahlı Qüvvələr Komitəsinin sədri olaraq ABŞ-ın dünya qarşısındakı öhdəliklərini və ABŞ ordusunun gücləndirilməsini təbliğ edirdi. Prezidentliyə namizəd edərkən Donald Trump McCain'in müharibə qəhrəmanı statusunu sual edərkən isə o Trumpa cavab verməmişdi. O, ələ keçirildiyi üçün müharibə qəhrəmanı olub. Mən isə tutulmayan insanları sevirəm. McCain Trumpın idarə etmə üsulunun və siyasətinin habelə Vaşinqtonda ifrat siyasi qütbləşmənin kəskin tənqidçisi idi və bu səbəbdən də Prezident Trumpın dəstəklədiyi və respublikaçıların irəli sürdüyü səhiyyə planının əleyhinə həll edici səs vermişdi. McCain həm demokratlar, həm də respublikaçılar hörmət bəsləyirdi. Cəsarət və sədaqət. Mən bugün xatirəsini andığımız insanı, dostum John McCain təsvir etmək üçün bundan daha düzgün sözlər tuta bilmirəm. John McCain
John McCain bəlkə də son illərin siyasətçilərin hamısından fərqli olaraq rəqib partiyayla birgə işləyib immiqrasiya islahatı, kampaniya maliyyəsi islahatı kimi ölkə üçün faydalı olan işləri görməyə hazır idi. McCainin vəfatı bir çoxlarını kədərləndirsə də, o hər zaman insanların ürəyində yaşamağa davam edəcək. Mən dünyanın ən xoşbəxt insanıyam. Mən Amerikanın maraqlarına xidmət göstərmişəm. Siz Vaşinqtondan Amerika İcmalı proqramını izləyirsiniz. Qaradağ rayon məhkəməsi avqustun 24-də bloger Mehman Hüseynovun vaxtından əvvəl şərti azadlığa buraxılması haqda müraciətini təmin etməyib. Mehman Hüseynov ona verilmiş 2 il azadlıqdan məhrum etmə cəzasının 1 il 5 ayından çoxunu çəkib. Reportyorların azadlığı və təhlükəsizliyi institutunun rəhbəri Emin Hüseynovla Mehman Hüseynovun işi və medianın durumunu müzakirə etmişik. Emin bəy, təşəkkür edirik bugün bizim proqramımıza qatıldığınıza görə. Əvvəla Vaşinqtona səfərinizi məqsədi ilə başlamaq istəyirəm. Səfəriniz nə ilə əlaqədardır, harada görüşlər keçirirsiniz və hansı məsələləri müzakirə edirsiniz? Səfərimizin əsas məqsədi bu ilin sonuna qədər bizim beynəlxalq tərəfdaşlarla, Vaşinqtonda yerləşən insan haqları təşkilatları ilə birgə ilin sonuna qədər beynəlxalq təşkilatlarda, Vaşinqtonda yerləşən və Avropada yerləşən təşkilatlarda Azərbaycan üçün ictimai vəkillik strategiyasını modifikasiya etməkdir. Çünki müəyyən siyasi proseslər regionda baş veribdir və buna uyğunlaşmaq üçün biz mütəmadi görüşlər keçiririk və məhz bu baxımdan da buradakı tərəfdaşlarla bu həftə ərzində müvafiq görüşlər keçirdik. Eyni zamanda ABŞ-ın rəsmi qurumları ilə də, onların nümayəndələri ilə də görüşdük. Onlar Azərbaycanda baş verən son dəyişikliklər, yəni yarım ildə, yəni ilin əvvəlindən bu günə kimi baş vermiş insan haqları pozuntuları, korrupsiya sayəsində yeni qalmaqallar və yeni təqiblər barədə xüsusilə də Gəncə hadisələrindən sonra son məlumatları vermiş. Eyni zamanda Mehman Hüseynovun işi barədə və yenə də dediyim kimi əsasən də üzümüzə gələn ATƏT-in insan haqları üzrə ölçüləri başlayır. Varşavada ayın 10-undan, sentyabrın 10-undan, sentyabrın 21-nə qədər həmin tədbir zamanı ABŞ-ın da Dövlət Departamentinin daim maraq göstərdiyi bir beynəlxalq tədbirdir ki, il ərzində bütün ATƏT ölkələri, o cümlədən Azərbaycanda baş verən pozuntuları, ABŞ diplomatları və vətəndaş cəmiyyəti ilə birlikdə müzakirəyə çıxardılar və digər ATƏT-in aparıcı demokratik dövlətləri də bu məsələ ilə bağlı ciddi maraq göstərib ictimai diskussiyalar aparılır. Emin bəy, mən bloger Mehman Hüseynovun işi ilə bağlı da sual vermək istəyirəm. Son məlumatlar nədən ibarətdir? Sizin hansı məlumatınız var? Bilirsiniz ki, Mehman Hüseynov anamızın xəstəxana dövründə onun yanında olmağı, ona qayğı göstərməyi istəsə də hakimiyyət buna şərait yaratmayıbdır və yalnız anam dünyasını bu faciəvi şəkildə dəyişəndə onlar məcbur olub ictimai qınaq altında Mehmanı buraxdılar və Mehman 6-sı, 7-si və 8-i anamın dəfnində və 3 mərasimində iştirak edibdir. Düzdür, konvoy müşahidinin olub, amma rahat iştirak edib. Və Mehman bir bəyanatla çıxış eləyib və o cümlədən bizim təşkilatda çıxış eləyib ki, anamızın bu ölümü adi bir ölüm deyil, bu siyasi qətildir. Bu siyasi qətli törədən Əliyev rejimidir və başda yenə də dediyim kimi İlham Əliyev və onun ətrafı Azərbaycan hakim siyasi elitası. Və o bildirib ki, onu bu hala salmaqla, həbsxanaya atmaqla, ana 17 ay ərzində mənəvi işgəncə verməklə, daim onu baskı altında saxlamaqla bu hala saldılar və nəticədə xəstəxanada öldürdülər. Biz bu bəyanatı verdik, ailəmiz cinayət işini, Mehman da tərəfdar oldu ki, cinayət işi açılsın, Mehman və atam zərər çəkmiş şəxs qismində tanınsınlar, çünki nə mən, nə digər qardaşım zərər çəkmiş qismində çıxış etməyimiz real praktiki görünmür. Hələ ki, bu günkü müstəvidə prokurorluq cinayət işi açıbdır. Bizim tələbimizdə patoloq anatomik ekspertiza keçirilibdir. Amma bugünə kimi bizim ailəmizə heç bir məlumat verilmir ki, səbəb nə olubdur bu ölümün və bir çox gördüyümüz
Cərəyən onu düşünməyə əsas verir ki, mənamın işində ciddi müdaxilə olubdur və biz həqiqi birbaşa bilərəkdən həkimlərin əli ilə bu cür şəraitin yaradılmasını və nəticədə anamın dünyadan vaxtından əvvəl getməsinin məhz hakimiyyətin bilərəkdən atılmış addımı hesab edirik. Və bugün biz tərəfdaşlarımıza da çağırış eləmişik ki, bu işi araşdırsınlar. Amma mehmanı məhz bu məsələyə görə, bilirsiniz ki, Qaradağ rayon məhkəməsində vaxtından əvvəl azadlığa çıxmaq ərizəsinə baxılarkən, hakimiyyət nümayəndələrinin çox ciddi və şübhəli davranışı ilə rastlaşdı mehman orada. Orada bildirib ki, prokuror deyir ki, sən və sən qardaşın və təşkilatınız nəyə görə İlham Əliyevə bu şəri atırsınız? İlham Əliyev çox böyük humanistlik eləyib, səni anavın yasına buraxıb, üç mərasimdə buraxıb ki, amma sən indi burada, siz hər bir yerdə media vasitəsilə deyirsiniz ki, günahkar elə bu iqtidardır, bu düz deyil. Bax, görürsən, sən bax, fikrindən hələ də yanlış mövqeyindəsən, düzəlməmsən, eləməmsən və bu, hətta anamın ölümü ilə bağlı mehmanın bəyanatlarını əsas gətirərək deyir ki, yəni göstərib ki, sən burada görünür ki, hələ prokuror bir söz deyib ki, ağıllanmayıbsan. Bura düşdüyün, o deyir, 17 ay buradasan, amma hələ ki, ağıllanmadın. Sən hələ nəticə çıxartmalısın. Bundan mehman bir daha orada da təkrarladı prokurora da hakimədə ki, anamın ölümünə görə günahkar məhz bu iqtidardır. Anamın yasına yox, anamın sağlığında ona qayğı göstərməsi üçün mən buraxılmalıydım. Nə mən imkan edib gedə bilmədim ora, nə ortancıl orduda hərbi xidmətdə zabit qardaşım. Amma maraqlı bir hadisə baş verib, bu mehman bu bəyanatlarından sonra və yasda iştirakından sonra köhnə həbsxana rəhbərini işdən azad edilir və yerinə 17 sayılı cəza çəkmə müəssisəsinin rəis müavini işləmiş bir şəxsi adı dəqiq yadında deyil, onu təyin edilir və bu adam həbsxanaya artıq bir həftədir ki, var ki, gəlibdir və o həddə vəziyyət çatıb ki, mehman heç vaxt mənimlə və yaxud ailə üzvlərimizlə həbsxanada olan durum barədə belə deyək ki, gilə eləmirdi. Nə çətinliklər olsa deyir ki, hər şey normaldır, yeməyim, içməyim lazım olanda gətirirsiniz, eləyirsiniz həftədə bir dəfə. Bu dəfə artıq o məsələyə həddə çatıb ki, mənim atam gedib orada 5 saat atamı gözlətdiriblər. 5 saat. Sanki ələ salıblar. Bax, mən bilmirəm, bu 17 sayılı cəza çəkmə müəssisəsinin rəhbəri kimdir, nəçidir, özünü nə bilibdir, bunu eləyibdir, amma çox böyük qanun pozuntularına yol veribdir. Və bir çox pozuntular var ki, bu barədə biz hələlik, mən ombudsman aparatını məlumatlandırdım ki, mütləq ora bir komissiya göndərsinlər ki, mehmana, digər siyasi məhbuslara və ümumilikdə məhbuslara yeni həbsxana rəhbərliyi tərəfindən göstərilən qanunsuzluqlara son qoyulsun. Eyni zamanda Qırmızı Xaç Komitəsinə də müraciət eləmişim və beynəlxalq tərəfdaşlarımıza da Avropa Şurası məruzəçilərində məlumat vermişik ki, gedin məlumat alın ki, nəyə görə bu baş verir. Yəni, bir daha xatırlatmaq istəyirəm ki, mehman deyək ki, həbsxanında və biz də demişik ki, bütün qanunu pozuntulara görə bizə qarşı, təşkilatımıza, ailə üzvlərimizə qarşı qanun pozuntusuna yol vermiş insanlara qarşı biz məhkəmələrdə, Avropa İnsan Haqları Məhkəməsində, lazım gəlirsə BMT-nin İnsan Haqları Şurasında mübarizəmizi qanun müstəvidə davam edəcəyik, baxmayaraq ki, bizə qarşı bu cür ədalətsizliklər baş verir. Və işimizi davam etməkdə özümüzə və cəmiyyətə, ailə üzvlərimizə də söz vermişik ki, nə vaxta kimi Azərbaycan düzəlməyəcək, biz bu işlərdə qətiyyətli addımlarımızı davam edəcəyik. Hələ ki, mehman durumu ilə bağlı bunları demək istəyərdim. Emin bəy, çox təşəkkür edirəm müsahibəyə görə. Siz də sağ olun. Dilşad xanım, çox sağ olun ki, dəvət elədiniz. Jurnalist Azadlıq qəzetinin siyasi şərhçisi Seymur Həzinin həbsindən 4 il keçir. Seymur Həzi Amnesty International təşkilatı tərəfindən vicdan məhbusu elan edilib. Jurnalist çox saylı beynəlxalq mükafatlara layiq görülüb. Daha ətraflı Bakıdan Tapdıq Fəradoğlu və Pərvanə Bayramovanın süjetində.
2014-cü il avqustun 29-unda avtobus dayanacağında bir şəxs jurnalisti təhqir etməyə başlayır. Daha sonra həmin şəxs Seymur Həzrin reaksiya vermədiyini görərək ona hücum edir. Özünü müdafiə edən jurnalist saxlanılır. Abşeron rayon məhkəməsi Seymur Həzrin xuliqanlıqda təqsirli bilərək 5 il. Buna hücum edən şəxsi isə 6 ay həbsə məhkum edir. Seymur Həzi özünü təqsirli bilmir və məhkəmədə deyir ki, onun mübarizəsi xeyir və şər mübarizəsidir. Dövlət hüquqa və ədalətə əsaslanır və biz Azərbaycanda dövləti bərpa edəcəyik, jurnalist məhkəmədə qeyd edib. Nigar Həzi jurnalistin həyat yoldaşıdır. Onun da həyatı keşməkeşlidir. Özü və atası Tofiq Yaqublu həbs həyatı yaşayıb. Tali ilə gətirib ki, Nigar ilə Seymurun nikah mərasimi də həbsxana divarları arasında olub. 2016-cı ilin avqustunda Seymur Həzrin saxlanıldığı 17 saylı cəza çəkmə müəssisəsində Nigar Həzi ilə nikah mərasimi keçirilib. O gündən başlayaraq Nigar Həzi hər həftə həbsxanaya həyat yoldaşını görüşünə gedir. Nigar Həzi Amerikanın səsinə müsahibəsində bildirib ki, Seymur nikbindir. Əf və ya bağışlanması üçün heç zaman müraciət etməyəcək. Təəssüf ki, artıq bu ilin Seymur Həzi 4-cü idi ki, həbsxanadadır. Normal demokratik ölkənin olmaması insanların belə günahsız yerə şəhərlərin həbsdə qalmasına, onların həyatlarının sırf barmaqlar arasında keçirməsinə səbəb olub. Amma ki, mən Seymur həbs həyatını son 2 ilinə qoşulmuşam. Çünki oğluma əvvəlki 2 il ərzində öz valideynlərimlə görüşürdü. Məlum məsələn, nikahdan sonra artıq mən mütəmadi getməyə başladım. Bu iş bizdir, mənim üçün bu iş deyil. Çünki ondan qabla xəmrəcim məhbs həyatı yaşamışam. Ondan sonra Tofiq Ağzımın, yəni atamın məhbəsdə olması, yəni o həyatı o qədər, yəni döyüb dərinlərinə qədər bilirdim deyə. Seymurdan, nikahımızdan sonra həbsxanaya getmək mənə belə yad təsirat yaratmadı. Çünki təəssüf ki, çox uzun müddət idi ki, artıq bu prosesləri, yəni bu həyatın içində idim. Həbsxanalar, məhkəmələr, yollar mənim üçün tanış mühit idi. Seymurla son 2 il ərzində təsəvvür edin ki, biz heç vaxt onu orada həbsxana kimi hiss eləməmişik. Çünki ön çox bir də məhbəsdə olması üçün ya gileylənməsi, ya şikayət eləməsi, hər hansı bir məlum məsələ həbsxana heç bir normal şərait yoxdur, heç bir yəni insanın yaşaya biləcəyi bir yer deyil. Ən aşağılayıcı durumlarda o insanlar, ümumiyyətlə məhbuslar o durumlarda yaşayır. Amma buna rəğmən heç bir zaman ondan nə bir şikayət, nə bir gilək güzər ki, mən niyə həbsdəyəm, bu hakimiyyət mənim niyə azad edilmək üçün, heç vaxt heç bir söz eşitməmişim, yəni heç bir cümlə belə olmuyor aramızda. Sadəcə son bir ilə qalıb, ümumiyyətlə ki, bu birlərdən də həbsxana daxilində heç bir şey baş verməz və yeni bir məsəl üçün cinayət işinin açılması muzeyində heç bir şey olmaz. Sönüksəzdir ki, təbii ki, axından öncə həbsindən azad olunsun, amma ki, təəssüf ki, bu qərarları mən verirəm, İlham Əliyev. Turan Agentliyinin direktoru Mehman Əliyev Amerikanın səsinə bildirib ki, Seymur Həzi Azərbaycan jurnalistikasının əsas simalarından biridir. Onun fikrincə, jurnalistlərin həbsi hökumətin səhv siyasətidir. Biz böyük bir yazar, istidadlı bir jurnalisti itirmişik. Yəni, o mənada itirmişik ki, o bir gün zindandadır və demək var ki, 4 ildir ki, o öz oxucularını, tamaşaçılarını, öz zəngin informasiya materialları ilə, təhlilləri ilə təmin eləmir. Yəni, bu, cəmiyyət üçün də böyük itkidir və jurnalistika üçün böyük itkidir. Mən hesab edirəm ki, yəni, bu tip itkilər bizdə çoxdur. Məsələn, Mehman Hüseynov da bugün zindandadır, yəni başqaları. Yəni, bu əslində çox böyük itkidir. Özdə, mən bu arada jurnalistikanın qaymaqları, yəni media, informasiya məkanının qaymaqları sayıram. Ona görə də hesab edirəm ki, və bunu demişəm də ki, bu düzgün siyasət deyil və bu siyasət uğursuzdur və son hadisələr, son gedişlər Azərbaycanda onu göstərir ki, bu siyasət yanlışdır. Və inşallah mən hesab edirəm ki, çox da çəkməyəcək bu siyasət dəyişəcək Azərbaycan üçün başqa da yol yoxdur. Real Partiyasının icraçı katibi, iqtisadçı Natiq Cəfərli Amerikanın səsinə müsahibəsində Azərbaycanın gömrük siyasətindən danışıb. Natiq Cəfərli hesab edir ki, Azərbaycanda beynəlxalq standartlara cavab verəcək vergi siyasəti qurulmayıb. Onunla müsahibəni Bakı müxbirimiz Tapdıq Fəradoğlu aparıb. Azərbaycanın gömrük siyasəti Avropa İttifaqı ölkələrinin gömrük siyasətinə nə qədər uyğundur? Azərbaycanın gömrük siyasətinin Avropa ölkələrindən tamam fərqləndirdiyinin dəfələrlə şahidi olmuşuq. Çünki beynəlxalq qaydalara və qanunlara əməl olunacaq və beynəlxalq standartlara cavab veriləcək bir gömrük sistemi qurulmayıb. Əsasən, daxili oyuncuların, özü də böyük oyuncuların, bazarda hegemon rola malik olan oyuncuların maraqlarını ifadə edə biləcək
bir yanaşma var və gömrüyün fəlsəfəsinə də uyğun gəlmir. Çünki gömrüyün fəlsəfəsi ondan ibarətdir ki, dünyada daxili bazarın qorunmasına xidmət edir, daxili istehsalçıların dəstəklənməsinə xidmət edir. Amma Azərbaycanda gömrük siyasəti, Azərbaycanda istehsal olunmayan malların belə çox böyük gömrük rüsumları hesabına ölkəyə gətirilməsinə xidmət edir ki, bu da əslində gömrüyün ilkin fəlsəfəsinə zidd bir addımdır. Azərbaycan bir tərəfdən Dünya Ticarət Təşkilatına üzv olmaq üçün danışıqlar aparır. Digər tərəfdən isə rəqabət mühitini yerli istehsalçıların və ya sahibkarların xeyrinə dəyişmək üçün bəzi məhsullara əlavə vergi və gömrük rüsumları tətbiq edir. Hökumətin bu siyasətinə münasibətiniz necədir? Əslində çox qəribədir ki, Dünya Ticarət Təşkilatına sanki Azərbaycan üzv olmamaq üçün və yaxud da üzvlüyü ertələmək, gecikdirmək üçün danışıqlar aparır. Çünki digər ölkələr, ətrafımızda olan ölkələrin hamısı artıq Ümumdünya Ticarət Təşkilatına üzv olub, müəyyən uzlaşma sənədləri imzalayıb. Azərbaycan isə 1997-ci ildən artıq 21 ildir ki, bu təşkilata üzvlüklə bağlı danışıqları imitasiya eləyir, danışıqlar prosesi gedir, amma üzv olmağa tələsmir. Və bunu da daxili istehsalın, əsasən də kənd təsərrüfatına ayrılacaq subsidiyaların Ümumdünya Ticarət Təşkilatına üzvlükdən sonra kəsiləcəyi ilə izah etməyə çalışır. Amma əslində bu doğru yanaşma deyil. Ümumdünya Ticarət Təşkilatının qaydalarına görə ilk üzv olan ölkələrə ən azı 5 il, danışıqlar nəticəsində isə hətta 10 il belə keçid dövrü üçün müəyyən güzəşlər tətbiq olunur. Azərbaycan hökuməti bəhanə edərək, əsasən də kənd təsərrüfatı məhsullarının dotasiya məsələsini bəhanə edərək, Ümumdünya Ticarət Təşkilatına üzv olmaq istəmir. Mənim gördüyüm belədir. Çünki 2003-cü ildən qonşu ölkələr Gürcüstan və Ermənistan Ümumdünya Ticarət Təşkilatına üzv olub. 2015-ci ildən Rusiya və Qazaxıstan Ümumdünya Ticarət Təşkilatına üzv olub. Yəni, ətraf ölkələr artıq bu addımı atıblar. Azərbaycan isə bu addımı atmaqda tələsmir. Amma gətirdiyi bəhanələr, hökumətin gətirdiyi arqumentlər də keçərli deyil. Çünki Ümumdünya Ticarət Təşkilatına üzvlük rəqabətli mühiti artırmağa xidmət edir. Əksinə, rəqabətli mühiti qısaltmır. Amma hökumətin verdiyi açıqlama bundan ibarətdir ki, yerli istehsalçılar rəqabətə davam gətirməyəcək deyə Ümumdünya Ticarət Təşkilatına üzv olmaq istəmirik. Amma doğru yanaşma deyil məncə. Azərbaycan hökumətinin tranzit siyasəti ilə gömrük siyasəti bir-birini tamamlayır mı? Əslində, Azərbaycan hökumətinin son 3 ildə atdığı addımlardan belə nəticəyə gəlmək olar ki, Azərbaycanda logistika mərkəzinin yaradılması, həm şərq-qərb dəhlizinin, həm canub-şimal dəhlizinin Azərbaycan üzərindən bir logistik mərkəz kimi həyata keçirilməsində marağı var. Bunun üçün kifayət qədər böyük məbləğdə vəsaitlər də ayrıldı. Demək olar ki, Bakı-Tbilisi-Qars dəmir yolunun əsas sponsoru Azərbaycan oldu, bütün xərclər Azərbaycan çəkdi. Bugün Şimal-Cənub dəhlizi çərçivəsində İran ərazisində dəmir yolunun yenilənməsi və yeni dəmir yol xətlərinin çəkilməsi prosesi gedir. Onun da sponsoru Azərbaycandır. 500 milyon dollar kredit ayrılıb İrana və bu işlərin Azərbaycan vəsaiti hesabına görülməsinə start verilib. Yəni, məntiqlə, hökumətin belə bir marağı varsa, yaşıl keçid sistemi də tətbiq olunmalıdır ki, gömrük xidməti yüklərin keçirilməsində maneçilik yaratmasın. Yaşıl koridor sistemi deyilən bir anlayış var, bu tətbiq olunmalıdır. Çox təəssüf ki, hələ ki, bununla bağlı nə qanunvericilik aktlarda, nə gömrük komitəsinin özünün daxili qərarlarında bir yeniliklər yoxdur. Yəni, əgər bu koridorların işlək hala gəlməsini istəyiriksə və Azərbaycan tranzitdən pul qazanmaq istəyirsə, çox sürətli keçid tətbiq olunmalıdır. Və burada gömrük orqanların üzərinə çox böyük məsuliyyət düşür ki, bu sürətli keçidi təmin etsin. Hələlik bununla bağlı qanunvericilik baza yaradılmayıb. Bugünkü proqramın sonunda sizi Amerika Birləşmiş Ştatlarının ən cənub nöqtəsi olan Key-West adalarına səyahətə dəvət edirik. Bələdçimiz Vüqar Bəhmənzadə bizi görkəmli Amerika yazıçısı Ernest Hemingway-in ev muzeyində daxil olmaqla Key-West-in ən görməli yerləri ilə tanış edir. Bu dəfə sizə indiyə qədər qarşılaşdığım ən ekzotik yerlərdən biri haqqında danışmaq istəyirəm. Başlayaq. Hey! Florida ştatının ən cənubunda, Miami şəhərindən 170 km aralıqda Key West adlı kiçik ada şəhəri yerləşir. Arxamdakı yol işarəsindən də göründüyü kimi, şimala doğru gedən magistral yolun başlanğıc nöqtəsi məhz buradır.
Whitehead küçəsi ilə Felmin küçəsinin kəsişməsində yerləşən və Spur Mill adlanan bu yerin səyahəti sevən insanlar üçün xüsusi əhəmiyyəti var. Belə ki, alpinistlər üçün Everest nə qədər böyük uğurdursa, Amerikanın şərq sahilləri boyunca səfərə çıxan macəra fərəslər üçün də bu nöqtəyə gəlib çatmaq bir o qədər dəyərlidir. Key West-in ən canıb nöqtə olmasını özündə əks etdirən digər bir monument də dəniz səviyyəsindən 18 metr yüksəklikdə yerləşən bu abidədir. Abidə şəhər bələdiyyəsi tərəfindən 1983-cü ildə adanın turizm imkanlarını yüksəltmək məqsədi ilə tikilib. 2017-ci ildə baş verən Irma qasırğasından sonra abidə demək olaraq tamamilə dağılmışdır. Qasırğadan sonra şəhər rəhbərliyi adanın bərpa işlərinə Key West-in simvolu sayılan məhz bu yerdən başladı. Monumentin yerləşdiyi nöqtədən Kubaya cəmi 90 mil məsafə var. Buna görə də bir çox insan üçün bu abidə həm də Fidel rejimindən qaçaraq Amerikaya köçməyə can atan və bu yolda həyatlarını itirən yüzlərlə insanın xatirəsini yad etmək deməkdir. Hazırda bu abidə Birləşmiş Ştatların ən çox ziyarət edilən və foto çəkilən nöqtəsi hesab edilir. Cənnətin bir parçası kimi görünən bu adanı məşhur edən digər səbəblərdən biri də bu kiçik şəhərdə yerləşən və ABŞ-ın ictimai siyasi həyatında əhəmiyyətli yerə malik binalardır. Əlbəttə, ədəbiyyat sevərlər üçün Key West deyərkən ağla gələn ilk şey məhz Nobel mükafatlı Amerikalı yazıcı, hamımızın silahları əlvida, Kilimanjaro'nun qarları, Qoca və Dəniz romanlarından tanıdığımız Ernest Hemingway'in evinin burada yerləşməsidir. Həyat haqqında yaza bilmək üçün əvvəlcə onu yaşamaq lazımdır. Mənim məqsədim yaşadıqlarımı, hiss etdiklərimi ən qısa və ən mükəmməl şəkildə kağıza köçürməkdir, deyən Amerikalı yazıcı Ernest Hemingway 1931-39-cu illərdə Key West-dəki bu evdə yaşayıb. İspaniya arxitekturası tərzində tikilmiş bu evə Hemingway ilk dəfə 1928-ci ildə gəlir. Həyat yoldaşı Paulun əmsi Qas cütlüyü 3 həftə bu evdə qonaq edir. Həmin müddət ərzində yazıcı ona dünya şöhrəti qazandıran Silahlara Əlvida romanını məhz bu evdə bitirir. 3 il sonra isə Qas evi alaraq onlara hədiyə edir. Bununla da yazıcının 8 il davam edəcək Key West macərası başlayır. Evin özünə məxsus xüsusiyyətlərindən biri də burada yaşayan pişiklərdir. Qaraçı pişikləri adlanan bu pişiklərin 6 barmağı var. Bura gələn turistlərin bəziləri hətta məhz 6 barmaqlı pişikləri görmək üçün gəlir. Key West-ə gələrkən Hemingway-in evini mütləq ziyarət etməyi planlaşdırırdıq. Mən özüm pişikləri dəhşət çox sevdiyimdən həm də məhz buna görə gəlmək istəyirdim. Burada olduğum müddətdə qarşılaşdığım hər pişiklə mütləq oynamalıydım. ...1940-cı ildə Ernest və Paulin boşandıqdan sonra Hemingway 3-cü arvadı Marta ilə birlikdə Kubaya köçür. Buna baxmayaraq yazar intihar etdiyi 1961-ci ilə qədər Key West-ə səfər etməyə davam edir. Key West şəhərinin ən gerçəkçi küçələrindən biri də Duval küçəsidir. Küçə Meksa körfəzindən başlayaraq Atlantik okeanına qədər 2 kilometr boyunca uzanır. Bu küçədə müxtəlif ölkələrin mətbəxlərinə uyğun fəaliyyət göstərən restoran və kafelərə rast gəlmək daha çox mümkündür. Bundan əlavə Duval küçəsi həm də sənətsevərlər üçün sevimli yerdir. Uzun müddət Kaliforniyada sirkdə çalışan Dale son 37 ilin bu gördüyünü sahildə qılınc udmaq şovu göstərməklə keçirib. Dale etdiyi trükün çox təhlükəli olduğunu, hətta ani bir səhv nəticəsində onu öldürə biləcəyini bildirir. Onun sözlərinə görə dünyada çox az insan bu trükü edə bilir. Mən qılıncı udanda tam olaraq nə baş verdiyi bu şəkildən görə bilərsiniz. Qılınc ürəyimin arxasından, ağciyərlərimin arasından keçərək mədəmə qədər uzanır. Hətta qılınc ürəyə bir qədər irəli sıxır. Mən qılıncı toxunan ürək döyüntülərimi hiss edirəm. Gün batımı festivalı bu kiçik ada şəhərinin insanları üçün dini ritual kimi bir şeydir. Kimisə gitara ilə öz performansını nümayiş etdirir, kimisə əldə hazırlanmış hədiyyələrini satır, kimisi isə sərin içkilərlə insanların bu gün batımından daha dadlı şəkildə zövq ala bilməsinə çalışır. Key West adasından Vüqar Bəhməzadə, Amerikanın səsi üçün. Bununla da Amerika İcmalı proqramında bugünkü görüşümüz sona çatır. Siz Vaşinqtondan hər həftə efirə çıxan proqramlarımızı, eləcə də dünyaya baxış və şoubiz buraxılışlarını Amerikanın səsinin Facebook və Twitter səhifələrində, habelə Azərbaycan xidmətinin web saytında izləyə bilərsiniz. Mən Dilşad Əliyarlı sizin də xudahafizləşirəm. Sağ olun, gələn görüşədək.